Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Mədəniyyət xəbərlərini təqdim edirik. Studiyada Bəhsi Qasımovadır. Əvvəlcə xəbər başlıqlarına nəzər salaq. Fikrət Əmirovun 100 illiyinə həsr olunan musiqi festivalı çərçivəsində növbəti konsert Türkiyənin İstanbul şəhərində baş tutdu. Taleyinə mühacirlik düşmüş görkəmli Azərbaycan şairi Əli Tudənin əsərlərindən ibarət 20 ciltlik iş ığızı gördü. Tarixi abidələrin qorunması, mühafizəsi və təbliği ilə bağlı yeni layihəyə start verildi. Layihə çərçivəsində həm Bakıda, həm də regionlarda yerləşən 3000-dən artıq tarix mədəniyyət abidəsinə, mühafizə lövhəsinin qorunmasını planlaşdırır. Aşıq Ələsgər Türk Dünyasında adlı konferansda Azərbaycan aşıq sənətinin inkişafında əvəz olunmaz xidmətləri ilə seçilən Aşıq Ələsgərin yaradıcılığı müzakirə olundu. Özbəkistandan gələn bir qrup alimləri dəvət eləmişik. Aşıq Ələsgərin böyüklüyü haqqında o türk dilli xalqlara çatdırmalıyıq. Mədəniyyət xəbərlərində qədim əşyalar, nadir eksponatlar toplayaraq böyük bir kolleksiya yaradan Qubalı kolleksiyaçı ilə tanış olacaqsınız. Ox başlığıdır, misdən hazırlanandır. Təxminən bəlkə də bunun 200 illiyə yaxın yaşı var. Məşhur İtalyan aktyoru və rejissoru Michele Placido 36-cı Kinomaniya Film Festivalına ilk dəfə olaraq öz filmini təqdim etdi. İndi isə daha ətraflı. Fikrət Əmirovun 100 illiyinə həsr olunan musiqi festivalı çərçivəsində konsert proqramları davam edir. Hətta ölkə hüdudlarından kənarda da dahi bəstəkarın yubileyinə ithaf edilən musiqi gecələri təşkil olunur. Növbəti konsert isə Türkiyənin İstanbul şəhərində baş tutub. İstanbulda görkəmli Azərbaycan bəstəkarı Fikrət Əmirovun 100 illik yubileyi münasibəti ilə konsert proqramı təqdim olunub. Konsert İstanbulun ən gözəl məkanlarından biri olan Cəmal Rəşid Rəy salonunda təşkil edilib. Konsertdə Azərbaycanın əməkdar artisti Fuad İbrahimovun dirijorluğu ilə Cəmal Rəşid Rəy simfonik orkestri çıxış edib. Azərbaycanlı piyanoçu, dirijor və bəstəkar Abuzər Manafzadə, vokal ifaçıları Mərziyə Hüseynova, opera və balet teatrının solisti Atəş Qaranın ifaları dinlənilib. Burada çox mühtəşəm bir konsert proqramı ilə çıxış etdik. Maestro Fuad İbrahimovun dirijorluğunda mən Fikrət Əmirovun Elmira Nəzirova ilə birlikdə yazmış olduğu piano konsertini ifa etdim. Bu il bütün dünyada görkəmli bəstəkarımız Fikrət Əmirovun 100 illiyi qeyd edilir və dünyada çox mühtəşəm tədbirlərlə və bu gecə də onlardan birisi idi. Bu gecənin fikir atası belə deyək, mənim öz atam Azərbaycanın əməkdar artisti İslam Manafov bu fikri Cəmal Rəşid Rəy konsert salonuna təqdim etdi. Musiqili gecədə həmçinin Fikrət Əmirovun Kürdovşarı simfonik muğamı, Azərbaycan kapriçiyosu, Sevil operasından Balaş və Sevilin ariyaları, Azərbaycan elləri mahnısı və digər əsərlər səsləndirilib. Böyük maraqla qarşılanan konsert həm vətənlərimizlə yanaşı, yerli sakinlər və dünyanın müxtəlif ölkələrindən olan xarici qonaqların da zövqünü oxşuyur. Gülnaz Hacıyeva, Sevgi Əlizadə, Xəyaliyyə Quliyeva, Mədəniyyət Xəbərləri. Taleyinə mühacirlik düşmüş görkəmli Azərbaycan şairi Əli Tudə, Arazın o tayından bu tayına, vətəndən mətənə mühacirət edən, doğma torpağında ana yurduna həsrət qalan sənətkar, məsləyinə, əqidəsinə, məhəbbətinə sadiq Əli Tudə ədəbiyyatımızda azadlıq ideyalarının carçısı olaraq qalıb. Vətənə yorulmadan sonsuz sevgi nəğməsi oxuyan şairimizin əsərlərindən ibarət 20 ciltlik iş ığızı görüb. Nə qədər döyüş var, mübarizə var, bayrağım vətəndir, silahım qələm deyən Əli Tudə insan ömrünün mənasını vətənə xidmətdə, onun azadlığında görürdü. Qüruru, dəyanəti, mərdliyi ən gözəl neymət hesab edirdi şair. 20-ci əsr Cənubi Azərbaycan poeziyasının klassiklərindən biri olan Əli Tudə Arazın həm o tayını, həm də bu tayını eyni məhəbbətlə vəsf edib. Onun yaradıcılığı çox şaxəli olması, müxtəlif mövzulara xüsusi yanaşması ilə seçilir. Sevgi şeirləri, təbiət lövhələri, fəlsəfi düşüncələr, humanist ideyalar, görkəmli şəxsiyyətlərin tərənnümü zəngin irsinin böyük hissəsini təşkil edir. Şair var ki, vətəni yazır. Şair də var ki, vətən yaradır. Bunlar çox fərqli xüsusiyyətlərdir. Əli Tudə ədəbiyyatı vətən yaratmaq ədəbiyyatı. Əli Tudə ədəbiyyatı milli ləyaqət ədəbiyyatıdır. Milli məsuliyyət ədəbiyyatıdır. Milli təfəkkür ədəbiyyatıdır.
milli varlık edebiyatıdır. Yani o edebiyattır ki sırf sevgi üzerinde kurulmuyor. Belki sevgi orada bir vasitedir vatanı korumağa, vatandaşı korumağa, milli değerleri, milli tefekkürü korumağa. Əli Tudə edebiyatı bugün təbliğ olunabilecek edebiyatlardan biridir. Təbrizin Şairlər Məclisinin Tudə, yəni xalq təxəllüsü verdiyi sənətkar yazdığı istiqlal nəğmələri ilə azadlıq carçısına çevrilmişdi. Mübariz şairin işıq üzü görən 20-ciliyində də onun zəngin irsi hər tərəf rəksini tapıb. Cənub nəğmələri, Bakının işıqları, Həyat sınağı, Söz ömrü, Yarımçıq dastan, Həyatım xatirələrim kimi müxtəlif adlar altında Latın əlifbası ilə nəşr olunan külliyyata daxil olan əsərlərin əksəriyyəti bir çox xarici dilə də tərcümə olunub. Əli Tudə dil zənginliyi ilə sonra xalq deyim tərzini şeirimizə gətirməklə seçilən müəlliflərdən biridir. Əli Tudənin 20 ciltlik əsərlərinin çap olunması məni sevindirdi. Yaradıcılıq yoluna bir daha göz yetirdim. Baxdım ki, 50-yə yaxın poema yazıb, sayısız kitabları var. Bu ədəbiyyat şübhəsiz indi gənclərimiz tərəfindən öyrənilməlidir, oxunmalıdır. Əli Tudənin xatırlanması, onun əsərlərinin çap olunması və oxunması son dərəcə zəruridir. Öz taleyi ilə bağlı bir çox məqamları əks etdirdiyi poemaları, keçdiyi acılı şirinli həyat yolunu qələmə aldığı hekayələri, eləcə də müxtəlif mövzulara həsr olunan şeirləri 20 cildliyin hər kitabında oxucunu şirin dili ilə tilsimə salır. Hər kəsin öz qibləsi var, mənim qibləm vətənimdir deyən Əli Tudənin qələmindən çıxan hər misra əbədi yaşardı. Çünki bu misralarda sonsuz sevgi nəğməsi, tükənməz yurd məhəbbəti, doğma dilin şirinliyi, həzinliyi, səmimiyyət, məğrurluq, qətiyyət, dönməzlik, xalqın gələcəyinə böyük inan var. Xavər Zayrova, Gülnaz Hacıyeva, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri. Buraxılışımız davam edir. Tarixi abidələrin qorunması, mühafizəsi və təbliği baxımından xüsusi əhəmiyyət kəsb edən mühafizə lövhələrinin vurulması prosesinə artıq başlanılıb. Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidməti bu istiqamətdə yeni layihə həyata keçirir. Daha ətraflı Gülnaz Hacıyevanın reportajında. Tarixin daş yaddaşına çevrilən abidələrin, memarlıq nümunələrinin qorunması, öyrənilməsi, gələcək nəsillərə ötürülməsi son illərin əsas məsələlərindən biridir. Bəzən əsrlərin yadigarı olan belə abidələrin üzərində heç bir məlumat lövhəsi olmadığından həmin tikililərin özündə böyük bir tarixi əks etdirdiyi bilinmir. Belə olan halda isə abidələrə edilən qanunsuz müdaxilələr onların zədələnməsi ilə nəticələnir. Ona görə də bütün bunların qarşısının alınması məqsədi ilə mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidməti yeni layihə başlayıb. Qurum artıq bütün tarixi mədəniyyət abidələrinin üzərinə xüsusi mühafizə lövhələrinin vurulması işini həyata keçirir. Layihə çərçivəsində həm Bakıda, həm də regionlarda yerləşən 3000-dən artıq tarix mədəniyyət abidəsinə, mühafizə lövhəsinin vurulmasına planlaşdırır. İlkin mərhələdə Sabahı rayonu ərazisində yerləşən 252 tarix mədəniyyət abidəsinə mühafizə lövhəsi vurulacaqdır. Artıq Sabahı rayonunun Azalı prospekti, Üzeyir Hacıbəyli, Zərfə Əliyeva, Səməd Vurğun və digər küçələrində mühafizə lövhələrinin vurulması həyata keçirilir. Səbail rayonunun Yusif Məmmədəliyev küçəsində də mühafizə lövhələri vurulub. Hacı Zeynalabdin Tağıyev küçəsində isə proses davam etdirilir. Məlumat lövhələri üzərində tarixi abidənin tikilmə tarixi, yerli əhəmiyyəti, inventar nömrəsi, həmçinin Mədəniyyət Nazirliyi tərəfindən qorunduğu bildirilir. Məsələn, bu qarşısında dayandığımız bina 1898-ci ildə tikilib və yaşayış binası olub. Memar Elçin Əliyev deyir ki, mühafizə lövhələri üzərində memarın adı, abidənin memarlıq üslubu, tikilinin kimə məxsus olması barədə məlumatların qeyd edilməsi də məqsədə uyğun olardı.
paytaxt qədim Avropa şəhərlərində biz görə bilərik ki, ayrıca memardan bağlı lövhələr vurulur, ayrıca memarın adı yazılmalıdır. Ondan başqa, bilirsiniz, məsələn, bizdə tək 19-cu əsrin sonu, 20-ci əsrin dövrü Arnovo memarlıqdan başqa çox gözəl, unikal olan 20-ci, 30-cu illər memarlığı. Bu gözəl təşəbbüsə, Mədəniyyət Nazirliyi tərəfindən təşəbbüsə əlavələr ki, orada mütləq memarlıq dövrü yazılsın, mütləq memarın adı yazılsın. Mühafizə lövhələrinin vurulması tarixi tikililərə qanunsuz müdaxilələrin də qarşısının alınması baxımından əhəmiyyətli hesab olunur. Çünki bu, tarixi abidələr barədə məlumat verməklə yanaşı, onların dövlətin nəzarətində olduğunu da bildirir. Tarixi tikililərin belə mühafizə olunması sakinlər tərəfindən də müsbət qarşılanır. Çox yaxşı haldır. Yəni, buradan indi biz bilirik, məsələn, ki, bu hansı tarixi abidədir. Çünki biz yaşlıyıq, yəni təhsilli adamlar bilirlər. Amma ki, bilmək azdır. Buradan cavanlar da keçir, onlar da bilməlidir. Burada çoxlu bütün ölkələrdən gələn turistlər var. Tarixi baxımdan bilgilər olması cəhətdən çox yaxşıdır məncə. Elə insanlar maraqlı olan insanlar da, yəni gəzdikcə onların üstündə oxuduqca, məsəl üçün oxuduqca ki, burada kimlər yaşayır və yaxud kimin evi müzey olub, belə oxuduqca daha maraqlı məlumatlar əldə edə bilirlər. Mühafizə lövhələrinin vurulmasını isə Dövlət Xidmətinin Bakı Regional İdarəsi və Səbail Rayon İcra Hakimiyyətinin müvafiq strukturları həyata keçirir. Gülnaz Hacıyeva, Emin Qəhrəmanzadə, Nuran Ələkbərli, Xavər Zahirova, Sevgəlizadə, Mədəniyyət Xəbərləri. Kənd yerlərində dayanıqlı inkişafın təmin edilməsi üçün əsas konsepsiyalardan biri ağıllı kəndlərin yaradılmasıdır. Azərbaycan modelinə çevrilən bu kəndlər növbəti ildən işğaldan azad olunan Zəngilanla yanaşı digər rayonlarımızda da salınacaq. Azərbaycan aşıq sənətində öz dəstək xətti ilə seçilən Aşıq Ələsgərin yaradıcılığı Aşıq Ələsgər Türk Dünyasında adlı konfransda müzakirə edilib. Onun qoyduğu söz mirasından danışıb. Konfransda daha hansı məqamlardan söz açılıb, əməkdaşımız Fərdə İsmailovanın sujetini biləcəyik. 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində Azərbaycan aşıq ədəbiyyatında Aşıq Ələsgər möcüzəsi ilə sazın, sözün yeni ömrü başladı. Haqq aşığı ifadəsi Dədə Ələsgərin simasında yenidən dirilib gerçəkləşdi. Ozan aşıq sənədinin inkişafında müstəsna xidmətləri ilə seçilən Aşıq Ələsgərin yaradıcılığına əsr edilən Aşıq Ələsgər Türk Dünyasında adlı konfransda onun zəngin yaradıcılıq irsindən danışıldı. Özbəkistanın Muqimi adına Kokant Dövlət Pedagoji İnstitutunun, Əlişir Nəvay adına Dövlət Ədəbiyyat Müzeyinin nümayəndə Xarici qonaqlar və elm adamlarının iştirak etdiyi tədbirdə onun Azərbaycan aşıq sənətinə verdiyi töhfələr müzakirə olundu. Xalqı həqiqətdən mətləb qandıraq. Özbəkistandan gələn bir qrup alimləri dəvət eləmişik. Aşıq Ələsgərin böyüklüyü haqqında o türk dilli xalqlara çatdırmalıyıq. Ümumiyyətlə, bu vətəndaş kimi hər birimizin borcudur ki, Aşıq Ələsgər zirvəsini bütün xalqlara çatdıra bilək. Aşıq Ələsgər sənəti söz dünyamızı bəzəmiş, xalqın ruhuna, yaddaşına köçmüş zəngin irsdi. Böyük el sənətkarı aşıq şeirinin bütün janrlarına müraciət edərək, hər birində bənzərsiz nümunələr yaradıb. Onun sənət nümunələri xəlqiliyi, dil sadəliyi, üslub gözəlliyi, forma əlvanlığı ilə bütün dövrlərdə zövq oxşuyub. Aşıq Ələsgər bütün türki dünyada məşğurdur. Hər bir insan Aşıq Ələsgərini bilədi, onun əsərlərini mütəalə etədi, ondan könlü rahat alədi. Azərbaycan ədəbiyyatı tarixində xüsusi yer tutan Aşıq Ələsgərin zəngin poetik irsi bir çox ozanlar üçün əsil sənətkarlıq məktəbi olub. Əlişir Navai və Nizami Gəncəvi yolunun davamçıları, xalq şairi Mirvarid Dilbazi, Azərbaycan İlk Qadın Xalq Şairi Mirvarid Dilbazi və Özbəkistanın ünlü şairi Zülfiyə xanımının mən deyərdim ədəbi və mədəni əlaqələrinin davamıdır və bir körpü yenidən yaranır. Bu elə bir körpüdür ki, mən inanıram ki, bu körpünün üzərindən hələ gələcək nəsillər ötüb keçəcək. Aşığın ölümündən sonra Azərbaycan folklorçuları onun əsərlərini toplayıb, yazıya alaraq nəşr etdiriblər. Doğulduğu Göyçə mahalında böyük söz ustadının qəbrüstü abidəsi də ucaldılıb. Fəridə İsmailova, Məmməd Bağır Kərimov, Rauf Məmmədov, Mədəniyyət Xəbərləri.
Kənd yerlərində dayanıqlı inkişafın təmin edilir. Lardan biri ağıllı kentlerin yaradılmasıdır. Azerbaycan'da modeline çevrilen bu kentlerin növbəti ildən işğal azad olunan Zəngilanla yanaşı diğer rayonlarımıza da salınacak. Hazırda ülkemizin şehir salma sayesinde qabaqcıl texnologiyaların tədbiqinin əsas hədəfi 30 il əvvəl yurtlarını tərk etməyə məcbur qalan soydaşlarımızın yüksək şəraiti müasir kənd və şəhərlərə qayıdışını təmin etməkdir. Bu mənada Zəngilanda inşa olunan ağıllı kənd MDB məkanında ilkdir. Eyni zamanda dünyada mövcud olan digər ağıllı kəndlərdən fərqlənir. Rəqəmsallaşma, alternativ enerjidən istifadə, ictimai xidmətlərin elektronlaşması, ətraf mühitin mühafizəsi, tullantıların idarə olunması ağıllı kənddə kompleks şəkildə tətbiq olunmaqdadır. Buna görə Ağalıda inşa olunan ağıllı kənd dünyada Azərbaycan modeli kimi qiymətləndirilə bilər. Bu kəndlər insanları texnoloji yeniliklərə sürətlə adaptasiya edən, ətraf mühitin daha yaxşı qorunmasına imkan verən, ekoloji tarazlığı təmin edən bir modeldir ve texnologiya ve sosial hayatın uzlaşması ağıllı kent modellerini günümüzün talebine çevirir. Yeni yaşam tarzı insanların yaşam, enerjiye, innovasyonlara, resimlardan səmərəli istifadeye bakışını değişir, xərclərini optimallaştırır ve gelirlerini artırır. Növbəti ildən ağıllı kənd layihəsinin daha da genişləndirilməsi işğaldan azad olunan digər ərazilərimizi də əhatə etməsi nəzərdə tutulur. Bundan əlavə növbəti il martın sonuna qədər əlavə 100 nəfərin ağalıya köçürülməsi planlaşdırılır. Hal-hazırda Zəngilan, Cəbrayıl və Qubadlı üzərində deməli digər kəndlərin layihələndirmə işləri artıq başlanılıb. Onların konsept dizaynı artıq hazırdır. Bəzilərin hazırdır, bəziləri təqdim olunur və bəzi deməli layihələrin artıq layihələndirmə işləri həyata keçirilir və planlaşdıran odur ki, inşallah gələn il deməli ortalarında ondan da tez həmin kəndlərin tikintisini artıq başlanacaqdır. Bildiyiniz kimi şəhər Zəngilan şəhərdə də deməli yaşayış məhəlləsinin təməl qoyulması artıq qoyulmuşdur və onun layihələndirmə işləri yekunlaşır. Və onların tikintisini də inşallah gənəlləri planlaşdırır. Ağıllı kəndlər kənd yerlərinin inkişafına innovativ yanaşma beynəlxalq konfransında Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyev bildirdi ki, rəqəmsallaşmanın tətbiqi istiqamətində gələcəyə baxış Smart Azərbaycan konsepsiyası 3 komponenti özündə əks etdirir. Hesablamalara görə yaxın 5 il ərzində ağıllı kənd və ağıllı şəhərlər dünyada yaradacağı əlavə bütün iqtisadi dəyər təxminən 2.5 dolları həcmində olacaq. Hesab edirik ki, bu infrastrukturlar bir-birindən ayrı şəkildə və bir-birindən inteqrasiya olunmamış şəkildə fəaliyyət göstərə bilməz və xüsusilə də planlama mərhələsində. Bu çərçivədə doğru infrastruktur lazımdır ki, 2024-cü ilin sonuna qədər Azərbaycanda bir ədəd də olsa fiber optik çəkilməyən ev qalmayacaq. Növbəti video materialımızda isə qədim əşyaları, nadir eksponatları göstərəcəyik. Qubanın Dəlləkli kənd sakini Merdas Abibovun müzeyi xatırladan həyətindən reportajımız var. 400-ə yaxın qədim əşya toplayan 70 yaşlı kolleksiyacı 40 ildən çoxdur ki, bu işlə məşğuldur. Bu, Ələddinin seyri lampası. Onlar da qədim. Hayır, onlar da qədim. Merdas Abibovun həyətinə gələnlər müxtəlif dövrlərə aid qazanlar, saxsı qablar, nehrələr, çıraqlar, səhənglər və onlarla eksponata tamaşa edə bilir. Burada yaşı 200 ildən çox olan məişət əşyaları və təsərrüfat alətlərinə də rast gəlmək mümkündür. Oh, başlığıdır, misdən hazırlanandır. Təxminən bəlkə də bunun 200 illiyə yaxın yaşı var. Qədimdən ovçular ova çıxanda ağacın ucunda, başlığında yerləşdirib, yəni ki, heyvanı vurub qənimət götürməkdir. Muzeydəki əşyaların çoxu Azərbaycanın müxtəlif bölgələrinə, fərqli etnik qruplarına aiddir. Həyətdə Özbək, Rus, Ukrayna xalqlarına məxsus qədim məişət əşyaları da qorunur. Eksponatlar arasında diqqət çəkən bu araba təkərinin isə yarım əsrdən çox yaşı var. Burada 400-ə yaxın eksponat sərgilənir ki, hər bir eksponatında öz tarixçəsi var. Misal üçün, gördüyünüz bu təkər 1979-cu ildə Qubada lentə alınan Mən mahnı bəstəliyirəm filmində istifadə olunan arabadan yadigardır. Bu işdən xəbər tutan əksər insanlar özlərində olan tarixi əşyaları kolleksiyaçıya verirlər. Qədim əşyaların böyük hissəsi isə əsasən tanışlarından və qohumlarından əldə edir.
Qəhrəmanımız gələcəkdə hər bir əşyanın tarixi və nə təqdim olunduğu haqqında məlumat lövhələri hazırlamağı planlaşdırır. Vaxtı ilə bizim kənddə su dəyirmanı olub, təxminən bir 80 il bundan qabaq. Həmin o su dəyirmanın daşı kəndimizdə qalmışdı, onu ağadayı rəhmətlik alıb öz həyatında saxlamışdı ki, gələcəkdə bəlkə nəyəsə istifadə olunur. Eşidəndəki kənddə muzey yaralıdır. Mənə bir gün dedi ki, ay Mirdas, məndə bir dəyirmandaşı var, su dəyirmandaşı. O itib batmasın, sındırmasınlar deyə, gəlsən onu o muzeydə xatirə kimi saxlayarsan kəndimizdən. Allah ağadayıya rəhmət eləsin və bugünkü gündə biz o daşı qoruyuruq. Qədim əşya həvəskarı Mirdas Abibov eksponatların sayını daha da artırmaqla gələcəkdə böyük bir muzeyin yaradılmasını arzuluyor. Elnur Teymurov, Elçin Qurbanov, Xəyaliyyə Quliyeva, Mədəniyyət Xəbərləri. İtalyalı məşhur aktyor və rejissor Michele Placido Sofiyada keçirilən 36-cı Kinomaniya film festivalı çərçivəsində ilk dəfə olaraq Caravaggio'nun kölgəsi filmini təqdim edib. Ətraflı sonuncu video materialımızda. Mi hanno ordinato di pentirmi. Ma io non so di che pentirmi. E non voglio pentirmi. La chiesa non è. Filmimiz həyat tarixçəsində çoxlu qaraləkələr olan böyük sənətkarın gerçək həyatından bəhs edir. Onun kilsə ilə çoxlu ziddiyyətləri olduğunu, qətlə görə ölümə məhkum edildiyini və papadan əf aldığını bilirik. Lakin Romaya qayıdan Caravaggio rəsm əsərləri ilə birlikdə yoxa çıxır. Bu fikirləri səsləndirən Michele Placido filmin baş qəhrəmanının ruhən ona yaxın olduğunu, özü də gənclik illərində mədəni inqilaba qarşı çıxışlar etdiyini söyləyib. Rejissor hesab edir ki, Caravaggio həm də üsyan və ruh azadlığının simvolu olub. Bu səbəbdən rəssamın həyatını ekranlaşdırmağı qərar alıb. Caravaggio'nun kölgəsi filmində rejissorun özü və oğlanlar da daxil olanlarla, əsas rollarda Ricardo Scamarcio, Louis Garnier, Isabel Huppert, Valeta Şama və başqaları çəkilib. İtaliya, Fransa istehsalı olan filmin ssenari müəllifləri Sandro Petrella, Michele Placido və Fidel Signorelli'dir. Vi ho fatto convocare in segreto per indagare su film Michele Placido'nun rejissor kimi sayca 14-cü işidir. Aktyor kimi isə 130-dan çox film və serialda, o cümlədən dünyaca məşhur Spru televiziya serialında komissar Corrado Cattaneroğlu'nu ifa edib. Ülviyyə Heydərova, Mədəniyyət Xəbərləri. Belə, hörmətli tamaşaçılar, bu saatda çatdıracaqlarımız bunlardır. Sağ olun, sağlıqla qalın.